Ermənistan parlamentinin sədri Alen Simonyan keçmiş Dağlıq Qarabağın Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazisi olduğunu bəyan edib. APA xəbər verir ki, bu barədə o Ermənistan parlamentində bildirib. Qeyd edək ki, Alen Simonyan bir neçə gün əvvəl Azadlıq Radiosunun erməni xidmətinə müsahibəsində bildirmişdi ki, Azərbaycan Qarabağda əməliyyatı BMT-nin ən azı 3-4 qətnaməsi əsasında həyata keçirib. Ermənistan parlamentinin bugünkü iclasında müxalif fraksiyadan olan deputat Geqan Manukyan müsahibəsində dediyi bu sözləri Simonyana irad tutaraq, siz bu tezisi hardan almışsınız ki, Azərbaycanın hücum etmə hüququ vardı və BMT qətnamələri buna imkan verirdi, sualını ünvanlayıb. Alen Simonyan bunun cavabında bildirib ki, hər sözdə hansısa məna axtarmaq, hər kəlməni müxtəlif cür yozmaq olar. Lakin fakt faktlığında qalır ki, bizim haqqında danışdığımız ərazi, yəni Qarabağ, Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazisi olub. İndi də belədir.